Gülsüm, mən sizə regionçuluq barədə sual vermək istəyirəm. Ona görə ki, hər halda ibtidai insan keyfiyyətlərindən biri də budur ki, sən öz qəbilə adamlarına inanırsan, öz tayfa adamlarına inanırsan. Mənim tayfamdan da sən mənim adamsan, mənlə gedə bilərsən ova və s. Amma Azərbaycanda dövlət siyasətinə tayfa bazdığı və yerli bazdığı Heydər Əliyev gətirdi. 69-cu ildən sonra Naxçıvanlısan vəzifəyə gəl, mənim kəndimdənsən vəzifəyə gəl, Ermənistandansan vəzifəyə gəl, Kürdsən vəzifəyə gəl. Yəni bu tayfa bazlıq artıq 50 ildir ki, Azərbaycanda davam etməkdədir. Hətta bu həftələr biz da yeni Daxili İşlər Nazirinin təyinatına baxanda həmin o Daxili İşlər Naziri özünə kimləri gətirir, bandacılı rəhbər gətirir, məlum olur ki, o da haradandır, bu boyda Azərbaycana gedir, çıxır yenə Naxçıvan. Civana, yenə Ordubadın hansısa kəndinə, yenə də tayfa bazlıq, yenə də o ideya, məslək daş yox, məhz tayfa daşlıq, həmin o ibtidai, primitiv insandan qalma o keyfiyyət. Mən bu barədə sizdən soruşmaq istəyirəm. Sizcə doğrudanmı çətindir öz dəyərlərinə görə özünə kütlə toplamaq, özünə dayaq, dəstək yaratmaq? Bilirsiniz, bu məsələnin də kökləri vaxtı ilə Sovet təhlükəsizlik orqanlarına dayanır. 60-cı illərdə, 50-ci illərin sonları, 60-cı illərin əvvəllərində Sovet İttifaqında, milli respublikalarda millətçilik güclənəndə dövlət təhlükəsizliyi orqanı millətçiliyi önləməkdən ötürü iki böyük layihə hazırladılar. Bu layihələrdən biri etnik separatizmin gücləndirilməsi, şirnikləşdirilməsi və deməli yerliçiliyin dövriyə gətirilməsi. Məsələn, bax, yerliçiliyin mən trayektoriyasını sizə deyim. Vaxtı ilə 58-ci ildə deməli yerliçiliyə görə Azərbaycan Nazirlər Sovetinin sədri Sadıq Rəhimovu işdən çıxartdılar. Və onun əmrində də yazılır ki, yerliçiliyə görə. Amma bu yerliçilik bilirsən nədən ibarət idi? Bu yerliçilik daxili, yəni respublika daxili məsələ deyildi. Ermənistana və Gürcüstana qaz çəkilməsinin əleyhinə olduğuna görə bu yerliçilik kimi təqdim edilirdi. Və bu adam da deyirdi ki, məsələn, mən qaz olmayan Azərbaycan rayonlarından qaz keçirib Ermənistana, Gürcüstana qaz verə bilmərəm. Əvvəl Azərbaycanın o qaz kəməri keçən rayonları qazlaşmalıdır, ondan sonra qaz ixrac edilə bilər. Bunun adını qoydular yerliçilik. Bax, diqqət yetirin, yerliçiliyin məzmunu, trayektoriyası hansı formada dəyişdi? 50-ci illərin sonlarında yerliçilik qonşu respublikalara münasibətdə tövsif edilirdi. Amma 60-cı illərdən sonra bu 60-cı illərin axırlarından başlayaraq bu daxili hadisəyə çevrildi. Yəni ölkənin daxilində müxtəlif regionlardan olan adamların məhz o regiondan olduğuna görə irəli çəkilməsi kimi bir hallar baş verməyə başladı ki, bu da son dərəcə eybəcər hal idi. Mən sizə öz təcrübəmdən bir şey deyim. Azərbaycanda çox maraqlı bir yanaşma var. Deməli, yerliçilik eləmək olar və burada bəziləri burada hər hansı bir pis, necə deyərlər, meyil görmür. Amma kimsə bunu dilə gətirirsə, kimsə bu yerliçilik deyirsə, bu olur ayrı seçkiliksə. Çox, çox deməli qəribədir. Mən Milli Məclisdə olanda, deməli məndə faktlar var idi və kim istəsə də Milli Məclisin arxivindən, stenoqramasından həmin çıxışı tapa bilər. Deməli, təxminən 5 rayonda, rayonun məsul şəxslərinin hamısı, yəni icra başçısı, prokuroru, məhkəməsi, prokuror, məhkəmə, polis rəisi. Deməli, 4 yüksək vəzifəli şəxsin 4-ü də
eyni regiondan, nəinki eyni regiondan, bəzən eyni rayondan, nəinki eyni rayondan, hətta müstəsna halda eyni kətdən olurdu. Və mən bunu Milli Məclisdə qaldırdım. Mən bunu Milli Məclisdə qaldırdım ki, insanlara belə ayrı seçkilik formasında yanaşmaq olmaz. İndi kimi hara vəzifəyə təyin edirlər, deyir, mən öz adamlarımla işləmək istəyirəm. Öz adamları kimdir? Öz qohum əqrəbəsidir, öz yerlisidir, öz qonşusudur, öz rayonlusudur, öz kətçisidir. Yəni bizim bəyənmədiyimiz Sovet hökuməti devrində eyni familiyadan olan, yəni qohumluq əlaqəsinə görə lap ata ilə oğlun eyni müəssisədə işləməsi məqbul deyildi. Əgər bu müəssisə özəl müəssisədirsə, buyursun işləsin. Buna heç kəsin sözü yoxdur. Amma söhbət dövlət orqanından gedirsə, dövlətin nazirliyindən gedirsə, dövlətin komitəsindən gedirsə, prezident aparatından gedirsə, Milli Məclisdən, Nazirlər Kabinetindən gedirsə, bu nədir? Bu tayfabazlıqdır da. Yəni bu ailə klan hakimiyyətinin qurulmasıdır. Bilirsən, bunun o istinad nöqtəsi nədir? İstinad nöqtəsi ondan ibarətdir ki, əgər İlham Əliyev öz həyat yoldaşın ölkənin birinci vitse prezidenti təyin eləyibsə, nazir öz oğlun ya qızın niyə idarə rəisi təyin eləməz? Yəni burada balıq başdan yox, kəllədən xarab olub. Ən yuxarı, necə deyərlər, zatdan xarab olubdu. Məqamdan xarab olubdu. Yəni ölkədə o vətəndaşlara münasibətdə belə əməl ola bilməz. Və mən o məsələni qaldırandan sonra, o nə deməkdir? Eyni rayondan, eyni kətdən olan o dörd vəzifəli şəxs bir-birinin əməllərini ört-basdır etməklə, deməli, korrupsiya qurşanmaqla, rayonu talamaqla, əhalini diz çökdürməklə məşğuldular və mütəşəkkil qaydada rəhbərlik etdikləri rayonda rüşvət mexanizmi şəbəkələşdirməklə məşğuldular. Biz indi onun aydın ifadəsini son vaxtlar Daxili İşlər Nazirliyində görürük. Həmin o sərhəd xidmətində görürük ki, bu yaxınlarda nə baş vermişdi sərhəd xidmətində və getsinlər o sərhəd xidmətində zabit heyətinin deməli regional mənbəyini araşdırsınlar və mənzərəni o ortaya çıxartsınlar ki, hansı mənzərə var orada? Ya Daxili İşlər Nazirliyinin ən yüksək vəzifəli şəxsləri eyni regiondandır. Deməli, bunu demək olur ayrı seçkilik, amma bunu eləmək ayrı seçkilik olmur. Bax, belə bir iyrənc və son dərəcə milli düşüncədən uzaq bir hal baş verir bizim ölkəmizdə bu yerliçiliklə bağlı. Və mən bugün bu istəyirəm bu yerliçiliyin o ifadəni işlətmədən keçinə bilmərəm. Bu sadəcə olaraq mağara təfəkkürüdür. Bu adamların Mercedes minməsi hələ o demək deyil ki, bunlar mağaradan çıxıblar. Bravo. Təşəkkür edirəm. Mən bayaqdan elə mağara təfəkkürüdür mənim beynimdə ki, sən 21-ci əsrdə də əgər hələ də öz məsləyinə görə, öz dəyərlərinə görə özünə dayaq, dəstək qazana bilmirsənsə və yenə qayıdırsan öz rayonunda, o kəndindəki adamları öz ətrafına gətirirsənsə və onlar qocalıb ölüb gedəndə də, yəni onlar 25 il adam hakimiyyətdə olur, vəzifə başında, nazir başında adam ölür, infarkt olur və yenə gedirsən artıq onun oğlunu axtarıb tapırsan və onu gətirirsən öz kadrını eləyirsən və bunu islahat adlandırırsan. Bu həmin o insanlar gedib iş üçün müraciət eləyir.
heç kəsə iş vermirlər və gənc mütəxəssisdir. Gedirlər, yəni bu normal qaydada insanlar işə öz peşə hazırlığına görə, öz təhsilinə görə, bacarığına görə götürülməlidir. Kimi hara təyin edirlər, gəlir ona qədər, onun təyinatına qədər işləyənlərə deyir ki, buyurun, şələkülərinizi yığın, buradan gedin, mən öz adamlarımla işləmək istəyirəm. Öz adamları kimdir? Öz qohum əqrəbəsidir, öz yerlisidir, öz kətçisidir. Niyə onunla işləmək istəyir? Çünki natəmiz niyyət var içərisində. O istəyir ki, onun o natəmiz əməllərin başqası görməsin, əlavə söz-söhbət yaranmasın və həmin bu yerliçilik, tayfabazlıq zəminində bunlar cinayətkar bir şəbəkə formalaşdırırlar. Təşəkkür edirəm sizə, Cəmil bəy. Mənim bu deyilənlərə əlavə edəcək sözüm yoxdur. Həqiqətən də biz mağara təfəkkürü və mağaranı tərk etməmiş adamların bugün Mercedes minməsi əslində həmin o Mercedes, həmin o uzun qulaqdır. Yəni, sadəcə olaraq hələ də Azərbaycan bu cür uzun qulaq üzərində hərəkət edən mağara düşüncəli adamlar tərəfindən idarə olunur və mən yenə dediyim kimi bu sözlərinizə görə həqiqətən sizə çox minnətdaram ki, tarixi yalnız üstündən 50 il sonra, keçəndən sonra yazmaq lazım deyil. Bugün tarix yazılır və bugün tariximizi yazılan tarixçilərimizin də bizim ürəyimizdə, qəlbimizdə və eləcə də düşüncəmizdə rolu tamamilə fərqli olacaq, daha üstün olacaq.